Yazıblar ki, pula pul demirsən. Qapında gündə bir erkək kəsirsən. O restoran mənim, bu restoran sənin, şot verirsən, hə? Bəlkə yalan yazıblar, hə? Kim yazıb be? Kim yazıb be? Qonşum Məmməd ağanın xəttidir. Nəçənli? Burada nə yazılıbsa, hamısı qəlbələm düz yazılıb. Yaxşı, bu qədər pulu hardan alırsan? Bəlkə oğurluq eləyirsən, hə? Bəlkə atan işkisən? Nəçənli? Sən danışsan, mənim saçıma sıx qalma, oğurluq yaraşır. Atan işi? Bizim heç nəslimizdə atan işi yoxdur. Sən nə danışsan, nəçənli? Yo, elə şeylər mənim əlimdən gəlməz. Onda düzünü deyil. Bu pulları necə qazanırsan? Hə? Çox asan yol. Bilin, mən gələm, mərc olduram, qazanıram, kef eləyirəm. Yalan demə. Mərc elə şeydir. Bir dəfə udanda, bir dəfə uduzursan. Nəçənli? Mən həmişə mərc gəlmişəm, mərcdə udmuşam, qazanmışam. Dediyini sübut eləyə bilməzsən, onda vay halına. Xüsus putyovka. Nəçənli? Sübut eləyərəm, bax, o yana da keçirəm. Onda gəl mərc eləyək. Eləyək. Mərc elək ki, sabah sənin baldırın arxa tərəfindən sağ tərəfdən, yox, sol tərəfdən, bax, bu boy, yox, qoz boyda çıban çıxacaq. Elə şey. İnanmırsan? Ola bilməz. Onda gəl, mərc gələk. Gələk. Nədən mərc gələk? Nədən istəyirsən? Lap 1000 manat. Mən razı. Mən də razı. Qonşusuz, yaxşı deyil. O səni vurub, sən də onu vurursan. Qurtardı get, amma yavaş dur. Nəçənli, gəlmək olar. Uduzmusan, sən nə deyilən? Uduzmusan, Dədəmi görək, uduzmusan. Ola bilməz. Ha, sənə deyirəm, uduzmusan. Deyirəm, ola bilməz də. Ha kişi, mən neçə ildir bu sənətlə məşğulam. Bu sənətlə pul qazanıram. İndi deyirsən, uduzmusan. Ha, nə danışsan sən? Gecə səhərə kimi arvad uşaqlarımız bu işlə məşğulum. Nə danışsan, uduzmusan. Civan nədir? Heç orada bir işik də çıxmayıb. Bir işik? Onda soyunma. Nə danışsan, hə? Necə yəni nə danışıram? Mən sənə 1000 manat pul verirəm. 1000 manat pul verirəm. Konfet kağızı vermirəm, ey sənə. Soyun baxmalıyam. Öz gözümlə gör. Soyun gecə soyunum. Soyun da, soyun görüm. Pir iş. Bax. Bura qaranlıqdır, iki pəncərənin arası. Necə? Dəqiq. Bax, gördün? Biraz çək aşağıdır. Biraz da çək də. Hadi, tez elə. Nə oldu? Gördün? Mini gəl. Mini gəl. Mən gedim də rəis. Bura gələ. Keç ora. Keç ora. Nə oldu? Keç ora. Uduzda pul verdim də. İcazə ver, mən gedim də. Ötə. Ha, mən deyirdim, bütün məşləri duram, hə. Nə oldu, hə? Hardan daha 1000 manat, hə? Yaxşı da neçən ilə. 1000 manat pul verdim. Ona südü kimi halalım olsun. İcazə ver, mən gedim də. Mən səni belə buraxa bilmərəm. Bilməliyəm bu 1000 manatı kimdən almısan? Qonşumdan. Qonşum Məmməd ağadan. Ha? İnan buradan gedəndən sonra ona mərc gəldi. Mərcdə mutdum. Deyirsən sən o. Sən elə şadırsan. Dedim sabah nəçən inşallah soyunduracaq.